الحلقات تحفظني بآيات من القرآن، هي الحلقات تملأني بحب المصطفى العدنان، هي الحلقات تحفظني بآيات من القرآن، هي الحلقات. أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم. النص سورة 6 آيات. Rəhman və rəhim olan Allahın adı ilə. De, pənah aparıram insanların Rəbbinə, insanların ixtiyar sahibinə, insanların tanrısına, insanların ürəklərinə vəsvəsə salan, Allahın adı çəkiləndə isə qorxusundan qaçıb gizlənən şeytanın şərindən, o şeytan ki, cinlərdən də olur, insanlardan da.